Keçmiş məhkumlar bu dəfə narkotik vasitələrin alqı-satqısı ilə məşğul olduqlarına görə saxlanıldılar. Quba rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində həmin şəxslər polis əməkdaşları tərəfindən saxlanılıb. Quba rayon polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən şəxslər saxlanılıb. Həmin şəxsləri indi siz də tanıyacaqsınız. Keçirilən əməliyyat tədbirləri nəticəsində rayon sakinləri, əvvəllər məhkum olunanlar 37 yaşlı Xalit Hacızadə və 29 yaşlı Cəbrail İlyasov saxlanılıblar. Saxlanılan zaman hər iki şəxsin üzərindən narkotik maddə olan heroin aşkar edilərək götürülüb. Dindirilmə zamanı Xalit Hacızadə və Cəbrail İlyasov rayon ərazisində narkotik maddələrin satışı ilə məşğul olduqlarını, narkotik vasitələri isə Xalit Hacızadənin kirayə yaşadığı evdə saxladıqlarını etiraf ediblər. Narkotik satışla məşğul olan özüm burada olmayan vaxtlarda qonşum Cəbrail lazım olan adamları satıb, mən özüm burada olmayanda mən getirmişəm Bakıdan, ayırmışıq, bölmüşüq, paylaşmışıq və o da satışımda mənə kömək göstərib. Mən özüm burada olanda özüm satmışam, özüm burada olmayanda o satıb. Polis əməkdaşları tərəfindən qeyd edilən evə keçirilən baxış zamanı isə oradan qabaqcadan satış üçün hazırlanmış bükümlərdə olan külli miqdarda metamfetamin və heroin, eləcə də kibrit qutularında olan qurudulmuş marixuana aşkar edilərək götürülüb. Faktla bağlı saxlanılan şəxslər barəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, istintaq tədbirləri davam etdirilir.